Salam əzuşaqlar. Bugünkü mövzumuz Ana Mara. Demək, mətni diqqətli şəkildə oxuyuruq, mətndəki sualları cavablandırırıq. Mətndə kənddə məşhur olan Nürəli kişinin oba gedərkən ovda başna gələn əhvalatlardan söhbət açılır və sonra bunun gedişatı izlənir mətndə. Və sonda nəticəyə gəlirik uşaqlar və nəticəni necə gəlirik? Təbii ki, suallara cavab verməklə. Və Sonuncu cümlənin mənasını izah edin. Bu cümlə hansı atalar sözü ilə bağlıdır? Uşaqlar bu sizə mətndə təqdim olunan 1 nömrəli tapşırığın 1 nömrəli tapşırığın cavabı olaraq nə götürə bilərik? Təkcə torpaq onu öldürənlərdən razı qalır. Yəni burada torpaq onu öldürənlərdən razı qalır dedikdə, bununla bağlı bir atalar sözünü xatırlayaq. Torpaq deyir, öldürməni dirildim sənə. Yəni torpağa əkib becərməliyik ki, torpaq bizə faydalı ola bilsin. 2 nömrəli tapşırıqda hadisələrin davamını təxmin edin və təxəyyünüzə əsasən hekayə qurun. Uşaqlar, siz təxmin edib müxtəlif şəkildə hekayələr qura bilərsiniz, nəqli formada hekayələr qura bilərik və fikir verirsiniz ki, altından xətcəkilən sözlər var. Qəm dəryasına gərq olmaq, məhəl qoymadan əldən düşmüşdük, canını qurtara bilərdi qətlət yuxusundan ayıldı. Demək uşaqlar, bunlar Həmin bu tapşırıqlarda göstərilir ki, frazeoloji birləşmələri bir sözlə və yaxud da ki, yaxın mənalı sözlə ifadə edin. Qəm dəryasına qərq olmaq dedikdə biz digər olaraq götürə bilərik, məsəl üçün kədəllənmək və digərlərində bu şəkildə rahat tapa bilərik. Və mətni oxuduqdan sonra mətndən ümumi nəticəyə gəldik. 4 nömrəli tapşırıqda bizə debat deyir və ovçuluqla məşğul olmaq və heyvanları öldürməyin nə dərəcədə düzgündür. Bununla bağlı fikir mübadiləsi apara bilərsiniz və həmçinin uşaqlar özlüyünüzdə belə deyək, şifahi şəkildə və yaxud da yazılı şəkildə dəftərinizdə qeyd edə bilərsiniz. Mövzumuz dil qaydasından mürəkkəb sifətlər və onların yazılışı. Uşaqlar mürəkkəb sifətlər ümumiyyətlə sifət quruluşca üç cür olur. Bə, ümumiyyətlə belə götürək ki əsas nitq hissələri hamısı quruluşca ürçür olur. Sadə, düzəltmə və mürəkkəb. Burdan biz sadə sifətlər, təbii ki, bir kökdən ibarət olacaq və yaxud da ki, sadə sifətlərin tərkibində kök və qrammatik şəkilçi, yəni şəkilçidə iştirak edə bilər və götürək biz düzəltmə sifətlər. Uşaqlar düzəltmə sifətlər şəkilçilər vasitəsilə yaranır və bu şəkilçilər Yəni bir adlardan sifət düzəldəndən, bir də feildən sifət düzəldəndən şəkilçilər hesab olunur. Və bir də götürürük biz mürəkkəb sifətlər. Mürəkkəb sifətlər uşaqlar, müxtəlif mənalı sözlərin, yaxın mənalı, əks mənalı, tərəflərindən biri ayrılıqda işlənə bilməyən qeyri sözünün iştiraki ilə mürəkkəb sifətlər formalaşa bilər. Və bununla bağlı sizə təhşiriqlar təqdim olunub. Bunlardan biri 5 nömrəli tapşırığa fikir veririk. Mürəkkəb sifətləri yaranma yollarına görə qruplaşdırıb dəftərinizə yazın. Uşaqlar götürürəm açıq ürəkli birləşməsin. Açıq ürəkli birləşməsi iki müxtəlif mənalı sözün birləşməsindən əmələ gəlib. Həmçinin uşaqlar biz sözlərə fikir verək. Açmaqdan açıq, ürəkdən ürəklə. Hər ikisi də düzəltmadır. Demək, hər kə düzəltmə sözün iştiraki ilə yaranıb. Əzik üzük, uşaqlar, əzik burada ə, müstəqil mənası olan, üzük isə ə, müstəqil mənadı işlənmir. Yəni bu üzük sözü deyil. Burada diqqətli oluruq. Və yaxud da ki, qalaq-qalaq sözün götürək uşaqlar, eyni sözün təkrarını görürük. Güllü, çiçəkli, yaxın mənalı söz. Və bunları siz cədvəldə yerinə qoyaraq işləyə bilərsiniz. 6 nömrəli tapşırığa fikir verlik. Çüklü rəmin müəyyən etməklə mürəkkəb sifətlər düzəldib cümlədə işlədin. Uşaqlar cütlərimiz bizə verilib. 1-ci sütun: ala, dili, ucsuz, qeyri. 2-ci sütun: şirin, bucaqsız, adi, göz. Bunlardan birini mən sizə deyirəm və digərlərində özünüz işləyə bilərsiniz rahat şəkildə. Ala sözünə uyğun gələn göz sözüdür və ala göz. Biz burada mürəkkəb sifət əmələ gətiririk.